Aprilin 14-dən Ramazan ayı başlayır. Ötən il olduğu kimi bu ildə müqəddəs aya dünyada hələ də sängiməyən virus təhlükəsi şəraitinə daxil oluruq. Yoluxmaların artma təhlükəsi olduğundan xüsusi karantin rejimi dövründə adətlərimizə sөykənən kütləvi dini mərasimlərin keçirilməsi hələ ki tövsiyə edilmir. Bunu realla müsahibəsində ilahiyatçı Hacı Şahin Həsənlilə dedi: İlahiyatçı bildirdi ki bu ildə xütbələr və dini ayinlər video formatda icra olunacaq. Ramazan ayı boyunca məscidlərdə canlı xütbələr olacaq. Canlı yayın vasitəsi ilə sosial şəbəkələr üzərindən insanlar bu xütbələri ə, icra edə biləcəklər. Dini ayinlər də qədir gecəsini dini ayinlər keçən il olduğu kimi ə, yenə də yayın vasitəsi ilə icra olunacaq insanlar evlərdən bu ayinlərə qoşula bilər, duaları evlərində də oxuya bilər və din xadimləri də hər gün e, məscidlərdə e, bu mövzularda danışacaq və e, duaları da istiqamətləndirəcək. Yəni hansı şəkildə dualar oxunmalıdır, bütün bu məsələlərla bağlı maarifləndirmə işləri məscidlərdə aparılacaq. Ona görə də məscidlərin fəaliyyəti müvəqqəti olaraq dayandığına görə onsuz da hal-hazırda məscidlərdə dini ayinlərin icra olunması mümkün deyil. Məscidlərin hansısa qaydaları açılması məsələsi, ibadət açılması məsələsi müzakirə olunurdu. Bu məsələ həmişə Qafqaz müsəlmanları idarəsində gündəmində idi. Müvafiq qurumlar da bunu müzakirə edir. Biz də öz təkliflərimizi verdik. Amma yoluxma sayının artdığına görə hal-hazırda mümkün görünmür bu bu məsələ. İlahiyatçının sözlərinə görə Ramazanın vacib qaydalarından biri də süfrə açıp yaxınlarını masa ətrafına dəvət etməkdir. Amma pandemiyaya görə bunu icra etməsək günah sayılmaz. Virusa yoluxmanın sayının artmasını qarşısında alan yeganə amil təmasları azaltmaqdır. Bu qədim dövrlərdən epidemiyalara qarşı mübarizədə bu ən effektiv metod olub. Bu gün də belədir, başqa bir yol yoxdur. Eyni zamanda da bu kütləvi iftar mərasimlərində iştirak etmək vacib deyil. Yəni bu dini bir vacib qayda deyil. Əlbəttə bəyan edilən bir əməldir. Başqa vaxtlarda pandemiyadan öncə insanlar bir araya gəlir, e, toplaşır və müəyyən bir təmasdan öz qallılar, insanlar bir-birindən təmasda olmaqdan ictimai münasibətləri gücləndirir bayinlər. Amma bəzən ekstremal situasiyalar olur ki, biz o situasiyaya uyğun addım atmalıyıq. Ötən il Azərbaycanla yanaşı digər müsəlman ölkələri də yoluxmanın miqyasının geniş yayılmasını nəzərə alaraq qapanmalara getdi. Effektiv nəticə əldə olunduğundan Türkiyə, İran və Ərəb ölkələri bu ildə Ramazan tədbirlərini məhdudlaşdıracaq. Çünki həmin ölkələrdə vəziyyət daha açılacaqlıdır. Buna görə də dünyada vaksinlərin vurulmasına başlanılıb. Bəs Ramazan ayı boyunca oruculu şəxsin vaksin vurdurması orucu batil edir, yoxsa yox? Mən özüm vaksin olunmuşam və birinci dəfə olanda birinci doza vurulanda oruç halında idim və soruşdum ki, bu şəkillər heç bir problem yoxdur və olmadı. Və indi də Ramazan ayına təsadüf eləyir. Bunun insan sağlamlığına da ziyanı yoxdur. Həkimlərin məsləhətinə istinadən deyirəm. Eyni zamanda orucu da pozmur. Yəni insan oruç halında iynələrdən, vaksinlərdən istifadə edə bilər. Dərman qəbul edə bilməz. Də də dərman qəbul edirsə üzürlü səbəbdən təbii ki, edə bilər, amma o zaman oruc pozulur. Sonradan qəza orucu tutdur. Amma vaksinlərdən istifadə etmək orucu poz vur. Orucun pozulmasına gətirib çıxarmır və insanın sağlamlığına da zərər vurmur. Yəni oruç halında insanlar rahat şəkildə vaksindən istifadə edə bilərlər. İlahiyatçı onu da əlavə etdi ki, insanlar hər zamankı kimi ənənələrə uyğun olaraq fitrə zəkatı çıxarmalıdır. Məscidlərə getmədən yaxın ətraf çərçivəsində imkansızlara, fəqir-füqaralara istənilən yardımı etmək mümkündür.